Selam aziz dostlar, yekunlaşmışam, eve gedirəm. Sadəcə burada bir yer var, keçənlərin burada qarmaq qururdu, yaxşı balıq verirdi, susaş verirdi, qalabniyak verirdi, sazan verirdi. Sadəcə avqust ayı, sentyabr ayında burada, bu illərim hələ burada qarmaq qurmamışam. Sadəcə evə gedirəm, elə dedim bu yoxluyum görüm, yerlər durur yoxsa yox. Yəni baxaq görək nətərdir. Qəşək yerdir buralar, ağaçlıqdır. Bax bu ağaçlar bu Yevlan bu kanallarını ən ləzzət verən yeri də bu ağaçlığın arasıdır, kölgəliklərdir, sərinlikdir. Əsas bax buralardır. Gəldik. Çatdıq əziz dostlar. Yerlər durur. O belə yerlərdir. Yaxşı yerlərdir. Bu şor kanaldır. Gəlib İnçə çayından birləşir, gedir, tökülür kürə. Qəşəng bir kanaldır, balıqlı kanaldır. Hər cür növ balıq da var. Yaxın-yaxına yerlərdir. Burada katlavanıdır. Qəşəng. Buradan o vaxtı qəşəng naxa sazan çıxırdı. İndi hələ tezdir. Qəşəng aşağı düşməyə də yer var. Qabaqlar yox idi, sağ olsunlar. Buranı pləkən düzəldiblər, yaxşı düzəldiblər. Qarmaq quran yoldaşlar sağ olsun. Qəşəng oturmağa yer var. Bu yerdə əziz dostlar, yəni demək istəyirəm ki, bir 3-4 nəfər gəlib burada rahat qarmaq qura bilərsiniz. Ünvan Yevlax İnça çayı Şor kanalın birləşən yeri. Sağ olun əziz dostlar.